Buyurun zahmetimizi özü təqdim edin. Devçilerin özü üskendinin Aliyev Alimad yarımma doğulu. Devçilerin özü üskendi 200 sudan mahrum olubdu. Dövlət suyu təhmişdi, turbe ilə, turba vasitəsilə kəndə gəliydi. Onun turbanı məhv eləyirlər, şlanqla suyu gətirib, kəndə səpil verməlidirlər. Damaqdan pul yoruldu, 50 manatdan pulu da gəldilər, 4000-5000 manatına qədər pul yoruldu. Sonra da suyu çəkən adamlar, həmin pulları da götürdü, mənimsədi. 80000 dövlətdən kömək keçdi. Halka diyor su çeksin. Halka diyor 2 yıldı. Susuz olup yayınlarımız, kadınlarımız, uşaqlarımız asır yesir olurdu. Yani bu suyu getirip sonradan buraya getirip tatil cemaatine vermeyip daralardan, tapalardan, kulaklardan ulaqla suyu dosmaya ancak cemaat hareket edin. Kaç eliyem biz, bizim bu küzümüz kendine kömaylı, su barasında kömaylı edersiniz.